Çok sağ ol, Bəxtiyar müəllim, var ol. Siz gözəl insan, toylarımızın afarıcısı. Mən də ilk öncə bəyimizi, gəlinimizi təbrik edirəm. Valideynlərin gözü aydın olsun. Allah yarayanlardan eləsin, körpət eli darayanlardan eləsin. Qonaqlar xoş gəlib, yeyin üçün nuş olsun, əhvalınız xoş olsun. Musiqiçinin payı musiqi olar. Ozan instrumental ansamblı, Akşin Bağırov başda olmaqla hər birinizə təşəkkür edirəm. Murad Dəmirov, YouTube kanalımızın döyünən ürəyi. Gəlsin gözəl musiqilərimiz. Ses. Deyin hardadır? Deyin hardadır? O yüzü görmüş sever yüreğim, sever yüreğim. Onu Deyin harda, o yüzüdür.
Yaşa kardeş, yaşa. Sağ ol, ay vali. Yine demler deryasında da çağlayırsan, yine gemler deryasında da çağlayırsan, kimden ayrılmışsın bu hal kendime bana bak. İstəkli qonaqlar, dostlar, qohumlar, deyilən ünvana xoş gəlmisiniz. Məni eşidənlər, məni duyanlar, mübarək adsana xoş gəlmisiniz. Ha dostlar, bir-birin qədrini bilək. Bir deyək, bir gülək, bir gəşənlənək. Ürəyindən keçən bir gözəl dilək, yayısın ətrafa xoş gəlmisiniz. Qəlbimdə bəsləyək ünlü niyyəti, bəxtiyaram, sözü deyirəm qəti, xoşbəxt görüm, bax bu eli, milləti, bugünkü bu toya xoş gəlmisiniz. Hər biriniz bu gözəl məclisə xoş gəlmisiniz. Sağ ol, ay bəxtiyaram. Daha səsləhtə gün belə darıq, yaşmışlara baxdın, abar, abar. Daharda uyan, uyan, yatmış ayanlara baxdın. Daharda yatmış ayanlara baxdın. Kimdən öyrəlmisən bu hal kəllim, kəllim, əvar, əvar. Deyirəm Ziyadxan müəllim, hansı məclisdə ozan ansambl olub, orada ömür boyu adrenalin olub, coşku olub. İstədim elə bu gözəl məclisimizə də bir balaca coşku qatar. Deyirəm, Kənan bəylə Heyran xanımı Allah yarıtsın. Amin deyən dillər var olsun, qoşa qarıtsın. Deyirəm, bahar kimi təravətli, gülər üzlü xoş tövbətli, Fərhad şirin dəyanətli, asevənlər xoşbəxt olun. Bəl gəlinlə qoşa dayan, qoy sevilsin atan, anan, deyir sizə candan yanan, asevənlər xoşbəxt olun. Bəxtiyar desin sağlıqları, dilləndirək kaman tarı, əhdi peyman, düz ilqarı. Bax belə sevənləri, ay az qonaqlar, bax belə sevənləri, hamınızın balası böyüsün, amma nədənsə əl çalmırıq. Niyə əl çalmırıq? Sevənlər alqışlamaq hər birimizə borc olsun. Duzlu çar ayrı dünyaya, kömlə ayrı ayrı dünya, o dünya. Məhəbbət verir hər kəsə, saygın ayrı dünya, məhkəni yanında tiştirdim kim be. Oxudum ey dersimi dediler bilmez. Bizim taze beynimizden, taze derdimizi ya Rabbim, korusun o göze görünmez. Amin, amin inşallah. Mən aşıq ey gül dərirəm, yaz gəlibdi gül dərirəm. Ay pərvanə, bu gözəl musiqi təpəmizi, bəyimiz gəlimiz üçün göndərirəm. Aman, aman təbii. Ay ömrüm, ay ömrüm, nədir səhirlərəm, sənə bir şey olsam. Sən eylərəm, sənə bir şey olsa, axı mən neyim?